İşğaldan azad olunan ərazilərimizin su ehtiyatları açıqlanıb. Verilən məlumatda bildirilir ki, geri qaytarılan ehtiyatların həcmi yerli su ehtiyatlarımızın 20% qədərini təşkil edir. İqtisadçılar bildirir ki, bu da ölkə ərazisində susuzluqdan əziyyət çəkən sahələrin dirçəlməsinə öz töhfəsini verəcək. İşğaldan azad olmuş ərazilərin su ehtiyatları iqtisadiyyatımızın irəliləyişində dönüş yaradacaq. Bu, suvarılan torpaqların artırılması, suya olan tələbatın ödənilməsi, digər su ehtiyatlarının paylanması və idarə olunmasına yetərincə müsbət təsir göstərəcək. Həmçinin, kənd təsərrüfatının bütün sahələri bu ehtiyatlardan kifayət qədər faydalanacaq. Texniki bitkilərin yetişdirilməsi, bu, yəni ki, pambıq, tütündür bütün bitkilərdir, o cümlədən də taxılçılığın inkişafına və həmçinin də belə deyək ki, bostancılığı, tərəvəzçiliyin inkişafına və heyvandarlığın yem tədarükün inkişafına, xüsusən də yəni bu yoncaçılıqdır, yəni müxtəlif yəni ki, yem məhsullarıdır ki, yəni bunun inkişafına gətir çıxara biləcəkdir. Xüsusən də yəni Azərbaycanda yəni meyvəçiliyin də yəni inkişafına gətir çıxaracaq. Sir deyil ki, Qarabağ vulkanik suxurların geniş yayıldığı ərazi olduğuna görə yeraltı sularla daha zəngindir. Onlar nisbətən dağətəyə ərazilərdə səthə çıxaraq bulaq şəklində çayları qidalandırır. Hidrokimyəvi xüsusiyyətləri kalsium hidrokarbonatlığına görə onların ümumi codluğu nisbətən aşağıdır və bu çayların suları Azərbaycanda demək olar ki, ən keyfiyyətli sular hesab olunur. İşğal altından azad olunan ərazilərdən olan su ehtiyatları haradasa 780 milyon kub metr hesablanır. Tərtər çay, Həkəri çay, onun tərtərin qolu Lev çay, Tutqun çay, Xaçın çay. Bu çayların ümumilikdə su ehtiyatları Azərbaycanın su ehtiyatlarından demək olar ki, işğalla əlaqədar olaraq məhrum olmuşdu. Artıq bu problemlər arxada qalacaq. Bu çaylar həmçinin hidroenerji ehtiyatları ilə də zəngindir. Onların Azərbaycanın digər sahələrindəki suvarma sistemlərinə daxil olması, eyni zamanda ərazidəki Sərsəng, Suqovşan, Ağdamkənd, Xaçınçay və digər su anbarlarının ekoloji bərpa prosesinin sürətlənməsinə təkan verəcək. Suqovşan su anbarının işğaldan azad edilməsi nəticəsində Tərtər rayonunun 20450, deməli Goranbar rayonunun 6938, Bərdər rayonunun 6059, Yevlaxranın 2872 hektar əkin sahələri nə hazırda suyun verilməsi mümkün olmuşdur. Hal-hazırda 36319 hektar saydığım 4 rayonun ərazisində əkin sahələrinin su təminatı əhəmiyyətli dərəcədə yaxşılaşmışdır. Qalır bu sulardan sadəcə düzgün istifadə etmək. Belə ki, işğal zamanı su anbarları zəbt olunduğuna, eləcə də çayların qarşısı ermənilər tərəfindən kəsildiyinə görə Qarabağın dağətəyi ərazilərində qazılmış çoxsaylı arteziyan quyularının suyundan istifadə olunub. Mütəxəssislər bildirir ki, bu sular çox təmiz yeraltı sular olduğuna görə onlardan içməli su kimi məişətdə istifadə olunması məqsədə uyğundur. Çay suları isə minerallar, üzüv birləşmələr baxımından zəngin olduğundan əkin sahələrinin suvarılması üçün daha münasibdir. Vüsal Məmmədov, Rüfət Əliyev, Sərxan Daşdəmirov, İTV Xəbər.